Bütün dinleyicilerimizi, bütün xalqımızı salamlayıram. Bu güzel, değerli cümə günündə Allah-u Teala bütün etdiyimiz dualarımızı kabul etsin. Ailelerimizden bol sevincini, dünya ve ahiret saadetini əks etmesin. Bol ruhsunu əks etmesin. Xəstəmizi şəfa versin. Dünyasının dəyişənlərin yerini cennet eləsin. Böyle güzel dualarla başlayaq. Allah-u Teala inşallah bütün etdiyimiz onun o güzel adları ilə adlarını çekirik, Rabbimizin adını çekirik, onun adını uca sürüp ve beraber dua edirik, amin deyirik. Rabbimiz etdiyimiz bütün dualarımızı kabul etsin. Ve vermiş olduğu kimi verilişimizde biz bir çox verilişlerimizde Allah Teala'nın güzel adlarından danışırıq ve bir çox meselelere toxunuruq ve bir çox suallara cevap vermeye çalışırıq. Ve bugünkü verilişimizde kısa olarak Rabbimizin bir güzel adından yine danışmak istedim. Çünkü Rabbimizin adları çoxdur, 99 adı biz artık çoxunu demeyi olar ki bu verilişimiz sayesinde izah etmeye çalışmışıq. İzah etmişik ve Allah'a şükür olsun ki çox dinleyicilerimizden de necə deyirlər, güzel mesajlar almışıq ki, həqiqətən Rəbbimizin adlarıyla dua edəndən sonra nə qədər sıxıntılarımız aradan qalxıb, nə qədər sevinmişik. Allah'ın şükürler olsun ve bugünkü verişimiz El-Həlim adından danışmak istedim kısa olarak. Allah da Quran-ı Kerim buyurur ki, ve bilin ki şüphesiz Allah bağışlayandır, kullarına yumuşak davranandır. Şüphesiz Allah biləndir, həlimdir, yəni yumuşak davranandır, kullarına karşı mərhəmətlidir. Allah da Həd surası 59. ayda buyurur, həmçinin Bəqərə surası 205. ayda buyurur. Onun ki alimler buyurlar ki, həlim, yəni Rəbbimiz o gözəl adlarından birisi, yəni bəndələrinə karşı yumuşak davranan nədir mənası? Həlim günahları ucbatından kullarına nimet vermeyi ve onlara deyil, yaxşılıkları kesmeyen demeydi. Yani kulların günahları olsa belə, Rabbimizin elə bir adı var ki, El-Həlim adı var ki, yine de o bəndələrinə karşı nimetleri verir, nimetlerini kesmir, onlara karşı yaxşılıklarını kesmir. O özünə itaat edeni rozlendirdiği kimi, özünə üsyan edenler de rozlendirir ve mühlet verir ki, günahlarından tövbe etsin. Özündən ondan korxan ve yaxşılık edenlere ise nimetlerini vermeye devam ettiği kimi günah edene de yine de nimetlerini vermeye devam eder. Bakın insanlar günah edirlər, uca Allah'a yine nimetlerini verir. Yani Allah'a mühlet verir ki, bak ben sana yine de nimetlerini veririm. Sen belki tövbe desen. Bela ve musibetlerden korunması için özüne dua edeni veya ibadetle meşhur olup bu istekte olmayan koruduğu kimi dua etmeyen ve özünden gafil olan kimseleri de bela ve musibetlerden koruyabilir. İnsanın kalbindeki samimiyete göre. Ona göre bizim El-Həlim adı var. Ona ne deyik? Günahları bağışlayan ve hemçinin cezalandırmada tələsmeyen, öz nəfsini cilollayan, cahillerin cehaleti bu asilerin günahını göre deyir. Heç vaxt qəzəblənməyən deməkdir. Ama Allah da ne deyir? Möhlət verir. Həqiqətən də Həlim adı Rəbbimizin ən uca adlarından birisidir. Həlim, yəni cəzaları təxirə salan və ya tamamen qaldırandır. Yəni insan ola bilsin, günah etsin, Allah da bununla onu deyir, təxirə salsın, ona möhlət versin, dərhal əzab verməsin və ya bağışlasın, ondan sonra tövbe edər, yaxşı əməllər edər. Ya Rabbimizin ən dəyərli, ən gözəl adlarından birisidir. Ona görə də hətta inkarcı və günahkarları deyir, bəzən deyir, Allah Teala nə edir? Çox zaman cəzalarını təxirə salır ki, və bu dünyada təxirə salır, əlbəttə ki. Amma ahirətdə isə onu deyir, soru-sualı əlbəttə ki var. Amma Rabbimiz yenə də Əl-Həlimdir. Həmçinin Allah Teala mömin qullarına qarşı həlimdir. O qullar ki ona itaat edirlər, ahirətdə de onların deyir, günahlarını silər, çünki o həlimdir. Əlbəttə ki bu ancaq deyir, cəza, yəni ahirətdə sorulsa, o müsəlmanlar üçün de günahları var. Allah Teala onları deyir, tamamilə bağışlayar, çünki o həlimdir, yumşaqdır qullarına qarşı. Və ya sorulsa sonra onları bağışlayar, cənnətə sonunda girərlər, çünki o həlimdir. Yəni Allah'ın o helim sifəti, yumuşaklığı elə genişdir ki, hətta günahkarlar bile bəzən görsə Allah da çox zaman onların yeni neymətlərini yenə verir. O deyir, cəzalandırmaqda tələsməz. Tövbe etmələri üçün onlara deyir, vaxt verər. Çünki Allah istəsə, günah edəni anında cəzalandırar. Amma Allah da neyini yer? Möhlət verir. Allah da Quran-Kerim buyurur, əgər Allah etmiş günahlarınıza göre
insanlara deyir, əzab versəydi deyir, vermiş olsaydı, yer üzerinde heç bir canlılık almazdı. Ancak onları müəyyən bir vaxta qədər deyir, təxirə salır, axirətə saxlayır. Sonunda əcəllərə gəldiyi zaman artık şübhəsiz hər kəs deyir Allah'ın huzurunda duracaq. Ona görə bu adı bilən, bu adı bilməyin faydası odur ki, hər bir müsəlman bilməlidir ki, onun Rəbbi həlimdir. Yəni günahlara bağışlayandır, insanlara qarşı yumşaq davranandır. Ona görə də insan da hər zaman səbirli olmalıdır. Bir insan sənə qarşı qüsur işləyəndə dərhal onu incitmək, dərhal onu cəzalandırmaqda tələsməli deyilsən. Çünki Allah təala helim sahibidir. Və həmçinin müsəlmanın da mülayim olmasını sevər. Ona görə mülayimliyə görə verdiyini Allah təala sərtliyə görə verməz. Necə ki hədis-i şərifdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub. Ona görə də Allah təalanın səbri o qədərdir ki necə ki hədis-i şərifdə Peyğəmbərimiz buyurur ki ona deyir Allah təalaya bəzən insanlar əziyyət verir. Yəni Allaha deyir layiq olmayan sifətlər qoşur. Allaha qarşı küfr edir. Bununla bərabər Allah təala nə edir? Möhlət verir. Çünki o helim sahibidir. Yumşaq davranandır qullarına qarşı. Yəni bu adı bilən müsəlman hər zaman Rəbbinə bağlı olmalıdır. Hər zaman Rəbbini unutmalı deyil. Və bilməlidir ki onun əl-həlim olan, mülayim, rəhmət dolu Rəbbi vardır. Heç zaman ümitsizliyə qapılmalı deyil. Əksinə tövbə etməli, yaxşı əməllərini çoxaltmalı və hər zaman Rəbbinə dua etməlidir. Yəni bu adı bilmək həqiqətən də çox gözəldir və hər zaman bu adla hər bir müsəlman dua edə bilər. Ey Rəbbim, sən yumşaq davranasan qullarına qarşı. Mənim etdiyim günahlarıma görə məni cəzalandırma, mənə möhlət ver. Dualarımı qəbul elə, sən məni bağışla, sənin əffin çoxdur, çünki sən həlim, yəni yumşaqsan, qullarına qarşı yumşaq davranansan, qullarını bağışlayansan, sənin rəhmətin o qədər genişdir ki, həqiqətən sən həlim, özünə bu adı götürmüsən və bu adla da mən sənə dua edirəm, sən mənə nimətlərini ver, sənə qarşı üsyan etdiyimdə, sənə qarşı günahlar etdiyimdə mənə möhlət ver, mənə tövbə etməyə möhlət ver. Və həmçinin, ey Rəbbim, dünyanı dəyişməmişdən əvvəl, dəyişmədən əvvəl, sənə tövbə edənlərdən olum, tövbə edərək dünyanı dəyişənlərdən olum. Çünki sən həlim, qollarına qarşı, bəndələrinə qarşı yumşaqsan, onları sevənsən, onları cəzalandırmalı tələsməzsən. Bu dünyada da, ahirətdə də sənin bu sifətinə, bu adınla yaşayaraq, o adın mənasına layiq olanlarına elə deyərək, həqiqətən dua edərsə, Allah təala duaları qəbul edər və Allah təala qullarına, yəni bəndələrini sevər. Mən istədim ki, verişimizdə bu ad barəsində danışın, çünki hər bir müsəlman Rəbbimizin o gözəl adlarını hər zaman bilməlidir ki, Rəbbimizin o adları ilə çoxlu dua etsin. Və hər zaman insan bilməlidir ki, həqiqətən də onun bağışlayan Rəbbi vardır, Əl-Həlim olan Rəbbi vardır. Və verişimizin bu hissəsində bir məsələyə toxunmaq istəyirdim. Yəni dinləyicilərimizdən birisi soruşub, deyir ki, möhumatlara inanmaq barəsində belə bir şey oxudum ki, ət-tətayyur nə deməkdir, yəni möhumata inanmaq. Yəni bu ət-tətayyur mənası odur ki, bəzi insanlarda belə bir etiqad var. Yəni ümumiyyətlə doğru imana və kamil tövhidə nail olmaq üçün İnsan əqidəsinə naqisi gətirən, imana zidd olan hər bir işdən uzaq olmalıdır. Yəni, İslam əqidəsinə naqisi gətirən işlərdən birisi də möhumatçılıqdır. Möhumat nədir o? İlin hansısa günlərində işlərin pis olacağına inanmaq, bəxti gətirməyəcəyinə inanmaq, yeni ilin hansısa heyvan üstündə təhvil olacağına, yaxud 13 rəqəminin xeyirsiz nəs rəqəm olmasına, kimsə ayağının düşərli olmasına, kimlərsə olmasına, evlərdən, avtomobillərdən, təhlükəlilərini qoruyan bəzi şeylərdən istifadə etməsinə, yəni belə bir cəfəngiyyata deyir, etiqat etmək mövhuma sayılır. Bunlardan birisi nədir? Tatayyur. Yəni ola bilsin, bəzi insanlar da belə etiqat ucbatından hansısa vaxt görürsən ki, evlənmir, evindən çölə çıxmır, işə başlamır. Belə amillərdə xeyir və şər olmaz, belə şeyləri xeyir və şər axtarır.
Yani bu cür etikadlar cahili dönemdə olub. Yani müşriklerin vaxtında olub. Ama İslam dini neyinədi? Bütün bunlara dedi ki, bunlar batil inancdır. Her bir insan, her bir əməlində Allah'a təvəkkül etməlidir. Tatayyur, yani insanın eşitliyi veya gördüğü bir amil əsasən bədbinlikdən, yani nesel pis bir şey baş verəcəyindən qorxaraq işindən əl çəkməsi deməkdir. Yani buna misal kimi deyə bilər ki, bir nəfər yolda gedərkən karşısından qara pişik keçikdə, yaxud pis adama rast gəldikdə və s. bu kimi hallarda bədbinlikdən qorxaraq yolunu dəyişir və ya görəcəyi işi təxirə salır. Bunlar nədir? Tatayyurdu, İslam dini bunu qadağan edib. Görsən ki, belə, bu hallar insanlar arasında çox yayılıb. Kimi çıxmaq istədiyi səfəri təxirə salır, evlənmək planlı və ya bir işi görəcək, qarşısına çıxan bir pis mənzərə, xoşa gəlməz söz, yaxud hansısa vaxtdan, yerdən bədminlik hissi edərək təxirə salır və ya tamamilə bu işdən imtina edərsə, artıq bu o insan İslam dininin qadağan etdiyi tatayyuru etmiş sayılır. Yəni bu da ki, əlbəttə ki, günahlardan biz. Çünki bunu edən insanın, belə şey inən insan deməli, Allah Taala olan təvəkkülü zəifdir. Və artıq ki, hər hansı bir amilə və ya əlamətini görməkdə bir işin icrasına başlamaq və ya başlamaq da tatayyurdan asılırsa bu günahdır. Yəni, qara pişik keçdi, pis söz dedi, pis insan rast gəldim, artıq bu gündə xeyir yoxdur, nəsə oldu, bütün bunlar hansı ki qadağan olunub. Çünki əgər sən belə düşünsən işində, həyatda, deməli sənin qəlbində Allah yox, gördüyü və eşitdiyi şeyə bağlanırsan. Hangi Peyğəmbər sən buyurur ki, tatayyur nədir? Sənə bir işi etdirən amildir. Yəni, nəyəsə görə edirsən və ya nəyəsə görə tərk edirsən. Ona görə də, İslam dininə görə, hər hansı bir amildən bədbinlik gözləmək xurafatdır, məhumatçıldır. Yəni, heç bir şey sənə təsir edə bilməz. Yalnız Allah sənə xeyir və zərər verə bilər. Ona görə də, Peyğəmbər əsasən buyurur ki, bir var ki, xəstəlik öz-özünə yayılmaz. Hansısa bir əlamətə görə bədbəxtlik baş verməz. Yarasa quşundan və səfər ayından bədminlik gəlməz. Çünki belə bir adət var idi. İslam olan əvvəlkə dönəmdə ki, Məkkə müşriklər arasında ki, hər hansısa bir əlamətə görə bədminlik baş verirdi. Və əsasən nəyə görə? Yarasaya görə. Çox məlumdur ki, yəni, mövzum çox eşitmişəm, rayon yerinə səfərdə olduğumda, yarasa bir məhliyə gələrsə, artıq xeyir olmaz, bərəkət olmaz, yaxşı işlərə tərk edirlər, hətta evlənməyi belə tərk edənlər var ki, artıq üzərimdən neçə gün kəssin. Bunu etiqad etmək düzgün deyil, çünki xeyir və şər Allahın əlindədir. Yarasa quşundan bədminlik gəlməz. Sözləri o deməkdir ki, Peyğəmbər əsasının əvvəlki dönə cahilə elə düşünürlər ki, yarasa quşu onlara pis ovqat gətirir. Mümkünümüzdə görsən bəzi yerləri var, misal üçün barqış deyirlər. Əgər məhəlləyə gəldisə, ən çox bu rayon yerlərində, hər yerdə olur o, artıq bizə pis ovqat gəlib, istirab içərisində yaşayır, rahat yata bilmir, falçının yanına gedir. Hansı ki, İslam dini Peyğəmbər s.ə.v. İslamda nə elədi, bütün bunlar nə elədi? Qadağan etdi. Əvvəlki vaxtları görsən, səfər ayında hədisdə qeyd edildiyi kimi, uğursuz sayarla işləri tərk edədilər. Hansı ki, Peyğəmbər bildi ki, bütün bu inanclar batildir və İslam dininə ziddir. Aydan, quşdan, başqa bir şeylərdən insana heç bir xeyir və ya ziyan gələ bilməz. Yəni, bu cür etiqadlar İslam prinsipoları tövhid inancına, kamilliyinə ziddir. Çünki sən hər şeyi tərk etsən, Rəbbinə təvəkkül, ona bağlanmaq, Rəbbinə sığınmaq, ondan yardım tərk etsən, bağlıysan, önümdən qara pişik keçdi və yaxud da ki, filan yarasa uçdu, baykuş uçdu, nə bilim, pis insana rast gəldim, 13 rəqəmi, nəhz rəqəmdir. Bəzilər varsa görsən ki, 13-cü, hətta təyyarə bilet alanda belə deyir ki, mən 13-cü yeri olmasam, avtobuzda 13-cü yerdə oturmur. Ona görə Peyğəmbər buyurur ki, tatayyur şəkdir, tatayyur şəkdir. Yəni, belə düşünmək, belə etiqatda olmaq əslində Allaha şərik olur. Çünki sən Allaha bel bağlamağı tərk etmiş sayılırsan. Yəni, bütün hər bir insan belə şeylərdən çəkinməlidir. Çünki sən Rəbbinə təvəkkül etməlisən. Çünki səni qoruyan odur. Müminlər o kəslərdir ki, Rəbbinə təvəkkül edirlər. Yəni, belə şeylərə inanmaq,
ve bununla hayatı kurma, bununla işi terk etmeyi veya işten uzak olma, işi yarımçıl olma, işe gitmemeyi veya da ki misal üçün de her hansı bir xeyir işi terk etmeyi nesliydi filandı, bütün bunlar ne ağır ne de ki bunu din kabul edir. Yani bunlar hakikaten de reallıqdan uzaqdır. Yani bu cür məntiqsiz xurafatlara inanmak düzgün değil. Yani bu hakikaten de məntiqsizdir. Hansı ki bir işi bir qara pişiyin keçməsinə və yaxud da nəyəsə bağlama düzgün deyil. Bəzən görürsən ki, ben bu yaxınları bir maraqlı bir şey eşitdim, həqiqətən də çox maraqlı gəldi. Yəni deyir ki, pul insandan küsər. Yəni bir iş görmək istəyir, işində alınmayır, deyir pul məndən küsüb. Yəni belə şeylər də var, yəni bu qismə daxil etmək olar. Yəni pul səndən küsüb, Allahın rüzgarlığı da bu əlaqəlidir. Səndən heç nə küsməyib. Yəni xeyri də verən Allahdır. Her şey Allah Teala'dandır. Sen yeter ki Allah'a tevekkül et. Necə ki, ama her bir insanda bu xüsusiyyət ola bilər. Yani kalbinde böyle bir şey gelə bilər. Bunu hadis-i şerifte Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur. Necə ki, buyurur ki, İbn-i Mesud'dan rivayet gelir ki, bizden elə bir insan yoktur ki, onun kalbinde böyle fikir gelmesin. Bunun karşısını Allah'a tevekkül etmekle almaq olar. Yani hatta Peygamber sallallahu aleyhi ve sellem'in əsabları etiraf edilir ki, bu insanlarda ola bilən şeydir. Yəni, görürsən ki, sağlam, ağırlı, şorlu insanlar ola bilər. Yəni, yol keçsən, birdən deyirsən ki, buradan qara pişik keçdi, külək beləsdi, pis insanı gördüm, bugün işlərimiz alınmaya bilər. Nəsi, hər bir insanda ola bilər. Yəni, bunun qarşısında ancaq insan, belə bir şey olarsa insan, dərhal deməli ki, Rəbbim, mən sənə təvəkkül etdim. Yəni, qəlbində Allah təvəkküllə, Allaha bağlılıqla, Allaha ümidlə, bunu aradan qalın. Onu buyurur ki, Peygamberimiz sallallahu aleyhi ve sellem, sizlerden birinin başına bir iş gelərsə, yalnız Allaha ümid etsin. Yani her bir işində Allaha ümid eylə. Bu halde böyle dua etmək olar. Allah'ım, yaxşılığı bəxş edən də, pisliyi aradan qaldıran da sənsən, həqiqətən səndən başqa qüdrət və ümid sahibim yoxdur. Çok güzel dua. Allah'ım, yaxşılığı bəxş edən də, bir pisliyi, bədbəxçiliyi, aradan kaldıran da sensen, hakikaten senden başka kudret ve ümit yerim yoktur, ümit sahibim yoktur. Başkası buyurur ki, Allah'ım senin verdiğin hayırdan başka hiçbir hayır yoktur. Her şey senin isteğin olur. Hakikaten senden başka ilah yoktur sözünü desin. Allah'ım senin verdiğin hayırdan başka bir hayır yoktur. Her şey senin isteğin olur. Hakikaten senden başka ilah yoktur. Ona göre de ne de? Bilmeli ki her şeyi veren de bir saniyədə ala biləndə yalnız uca Allahdır. Onun bu qüdrətini ondan deyil, başqa yerdə axtaranların, yəni tətəyyür edənlərin ancaq çıxışan tövbə edib Allaha qayıtma. Qəlbində şək şübhə olmadan Allahı xatırlamalıdır. Çünki qəlbində şək şübhə olan insan Allahı xatırlayanda onun qəlbi rahatlayar və təskinlik tapar. Çünki her bir insan uca yaradan Rəbbinə təvəkkül etməlidir. Və bilməlidir ki, Quran-ı Kerim həqiqətən də, Quran-ı Kerim oxuyanda görəcək ki, Quran-ı Kerimdə heç vaxt belə bir şeylər yoxdur. Yəni, her bir müsəlman belə bir şeylərdən uzaq olmalı. Və gözəl bir söz var, deyil, lən təmutə qabilə əcəlik. Yəni, heç bir insan əcəli gəlmədən dünyasını dəyişməz. Fə idə cə əcəluhum lə yəstəxirunə səətən və lə yəstəxtimun. Həqiqətən də bu ayə bir insanın əcəli gələndə insan bir an nə geri nə ona möhlət verirlər. Bu ayətdir həqiqətən də o kəslər ki, ölmədən öncə ölürlər. Onlar üçün bir deyir, baş təziyə olmalıdır. Çünki insan var, sıxılır, daralır. Amma bilməlidir ki, əcələn müsəmmə, Allah da hər kəs üçün bir vaxt təyin edib. Lə təqdimə və lə təxir, nə önə alınır, nə möhlət verilir. Heç kimsə bu ölümü də tələsdirə bilməz. Heç kimsə təxirə sala bilməz. Ona görə hər bir insan bilməlidir ki, hər zaman qəlbinin rahatlığını istəyirsə, rahatlıq istəyirsə, o düşünməlidir ki, vəcəət səqratır mavutu bil haq. Həqiqətən də ölüm haqdır. Hər bir insan bunu görəcək. Və bilməlidir ki, hər bir insan, ənnətəalluqa bi qeyirlə şəqaun, Allahdan başqasına bel bağlamaq, əksində bədbəxçilikdir. فَمَا كَانَ لَهُ مِنْ فِئَةٍ يَنْصُرُونَهُ مِنْ دُونِ اللَّهِ وَمَا كَانَ مِنَ الْمُنْتَصِرِينَ Heç kimsə deyir, heç bir dəstə onlara kömək edə bilməzdi Allahdan başqa. Yəni, o kəslər ki, tatayyura bel bağlayır, qara pişik, ağ pişik. Yəni, bu ayə həqiqətən də
həmən insanlar üçün bir, necə deyərlər, təziyyə olmalıdır. Allahdan başqasına bel bağlamaq bədbəxtçilikdir. Ona görə də alimlərdən birisi buyurur ki, yəni bütün alimlərin həyatını oxudum və burada deyir, iki dənə həqiqəti gördüm. Birinci odur ki, yəni çox kitablar oxudum. Əmmə mən təalləqə bə qeyrilləhi min məlin, əv vələdin, əv mənsabin. Yəni kim Allahdan başqasına, puluna, evladına, hər vəzifəsinə bel bağlayarsa, Allah Teala da onu ona yönəldər. Yəni Allah Teala'nın qorunmasından çıxar. Allah Teala'nın yəni təvəkkülündən çıxar. Təvəkkül nədir? Yəni Allah'a sığınmaq. Hər zaman sənin qoruyucun odur. Yəni bunu bütün kitablarda oxudum deyir. Baxın, biz əvvəl qeyd etdiyi o tətayyur. Yəni bu arada dinləyicilərimiz soruşmuşuq. Görürsən, bəzən insanlar bu məsələyə görə həyatı puç olur. Yəni qara pişik keçdi, nə bilim bədbəxtçilik oldu. Pis söz eşitdim, filan şey oldum. Amma hansı ki, hər bir insan hər zaman Rəbbinə qəlbini bağlamalıdır. Hər bir işində ondan yardım diləməlidir. Necə ki, alimin olduğu kimi də. Və həmçinin bu ikinci odur ki, həqiqət, Ənnə mən ihtəzzə billəhi, həqiqətən kim Allahla izzətlənərsə, yəni Allahın buyruqları ilə, Allaha bağlı ilə izzətlənərsə, izzəti onda axtararsa, və əmrə ləhu, bunun üçün yaxşı əməllər görərsə, və təqarrabə minhu, Allaha yaxınlaşarsa, Allah təala deyir, əzzəhu və rəfəəhu, Allah onu izzətləndirər, ucaldar, və şərrafəhu, Allah təala onu deyir, şərəfləndirər. Çünki nəyə görə? İzzəti Rəbbimizdə axtarır. Ona görə də gözəl bir söz var, deyir ki, Ya zəl-cəlal və ikram, Allahın ən əzəmətli adları ilə dua elə, hər zaman. Əlizzu bi ya zəl-cəlal və ikram, Ya zəl-cəlal, ey uca, İkram sahibi, səxavat sahibi deyərək bu adlarla hər zaman deyir, dua ilə, hər bir işində Allaha bağla. Bu, Peyğəmbərimiz buyur ki, əlif bu, çox dua edin, usanmadan, yorulmadan, ya zəl-cəlal və ikram, ey cəlal, yəni uca Allahım, o ikram, səxavat sahibi, kərəm sahibi Allahım, ey əlzimuhə, onunla çoxu dua edin, çox davamlı dua edin, çünki deyir, orada deyir, Allahın uca adından danışır. Allahın ucalığı. Və həmçinin, ya hayyu, ya qayyum, ey daimi yaşayan, hər şeyi yaşadan, hər şeyin sahibi. Allahın əzəmətli adları ilə deyir, dua edin. O dualarla ki, dua edərkən, Allah təala onların dualarını hər zaman insan qəbul edir. İstəstəqifuna rabbəkum, fəstəcəbələkum, siz ona yalvardığınız zaman, fəstəcəbələkum, sizin dualarınıza qəbul olaraq, sizin yardımınıza qoşdu. Ona görə deyir, Bəcəli bu söz var. Müsəlmanın həyatında üç şey vardır. Üç gün vardır. Əslində deyir, o deyir, müsəlmana bir bayram kimidir, deyir. Yevmin yüəddi fihil fəraid. O gün ki, deyir, fərz namazlarını cəmaatla qılır, vaxtı-vaxtına qılır. Və yəsləm minəl məasi. O gün günahlardan uzaq düşür. O deyir, həyatında elə bir bayram kimidir. Və yəmə yətubu fihi min zunubi. O gün ki, günahlarından bağışlama diləyir, uzaqlaşır, Rəbbinə qayıdır. Onun üçün də əslində bayram kimi bir gündür. Və yəvmun yəlqa fiyə Rabbə. O gün ki, deyir, Rəbbi ilə yaxşı əməllərlə görüşür. Yəni, bu dünyanı yaxşı əməllər gözəl sonuc üzərinə dəyişir. O əksində deyir, hər bir insanın deyir, ən gözəl deyir, bayramıdır. Bayram kimidir yəni o insan. Hər həyatında deyir, bu üç gün deyir, varsa. Yəni, həyatında bunlar varsa və bunları edibsə. Çox gözəl bir nədir? Sözdür. Ona görə də hər bir insan hər zaman Rəbbinə qəlbini bağlamalıdır. Baxın, Əsmə binti Umeys radiyallahu anhadan gözəl rəz gəlir ki, bir gün Peyğəmbər səhəm dedi ki, Ələ uəllimukə kəlimətin təqulinəhinnə indəl kərb. Dedi ki, sənə elə bir sözlər öyrədəcəm ki, hər zaman sıxıldığın zaman bu sözləri dinə. Allahu, Allahu, Rabbi, vələ uşriku bihi şeyə. Allah, Allah, mənim Rəbbim Allahdır, Allahdır. Heç nəyi ona şərik qoşmaram. Başqa yox deyək ki, mən əsab əhəmmun, əv qəmmun, əv səqmun, əv şiddətun, kəm bir hüzüntü, sıxıntı, xəstəlik, şiddət baş verərsə, desin ki, Allahu, Allahu, Rabbi, mənim Rəbbim Allahdır, Allahdır, heç nəyi ona bərabər tutmaram. O deyir, kuşifə dəlik ənhu, ondan hər bir sıxıntı aradan qalxar. Yoxsa tatayyur, qəlbini bağlamaq, bir şey keçdi, quş uçdu, yox. Allahu, Allahu, Rabbi, və lə uşriku bihi şeyə, bunu deyərsə deyir,
bütün sıxıntıları, hətta xəstəliyi, şiddəti, dəmi, qüssəsi aradan qalxar. Çünki deyir ki, mənim Rəbbim Allahdır, Allahdır, mən qəlbimi ona bağlamışam. Və həmçinin buyurur ki, ən gözəl dualardan birisi də, Ya Hayyu, Ya Qayyumu, Bi Rəhmətikə Əstəğif, Ya Hayy, Ey daimi yaşayan, Ya Qayyum, bütün kainatı yaşadan, bütün kainatın sahibi, Bi Rəhmətikə Əstəğif, sənin rəhmətinlə sənə yalvarıram. Həqiqətən də deyir, bu dua ilə başlamaq çox gözəl, çünki burada Rəbbimizin kamil sifətlərindən danışır. Çünki o, göyləri və yerlərin hər şeyin sahibidir. Allahın ən böyük adlarından birisidir ki, bu da kim dua edərsə, Allah'ta dualarını qəbul edər. Kim qorunmaq istəyərsə, Allah'ta qoruyar. Çünki ismul hey, hey, yəni, daimi yaşayan, el-qayyum, yəni bütün həyatın sahibi, bütün kainatın sahibi, hər şeyi yaşadan bu duanı edərsə, deyir, həqiqətən deyir, bu deyir, insanların sıxıntı, qəm, qüssə, heç bir şey qalmaz. Çünki aləmlərin Rəbbi olan uca Allaha buna bağlıysan və bunu dilinlə də təsdiqləyirsən. Həqiqətən də çox gözəl Rəbbimizin adları ilə dua etmək həqiqətən də gözəldir. Yəni bu adları mənasını anlayaraq uca Allahdan dua etmək hər zamanda biz çalışaq Rəbbimizə həqiqətən də çox gözəl dualar edək. Baxın, gözəl bir hekayədir. Gənc qızın anasına söhbət, yəni təvəkküldən danışarkən deyir, Həzrət Ömərin xəlifəliyi zamanında sütçülərin südə su qatmasını qadağan etmişdi. Yəni, bu əmrini hər yerə duydurmuşdu. Şəhəri nəzarət yetirmək üçün bir gün gecə səhəri gəzərkən yorulub, bir evin divarına söykənib oturdu. Evin içində ana ilə qızının bu söhbətini eşitdi. Ana dedi, dur qızım, get südlərə biraz su qat. Qız, xəlifənin südlərə su qatmasını qadağan etdiyini eşitməmisənmi? Ana, bəli, bilirəm, qız. Onda xəlifənin qadağan etdiyi necə edə bilərsən, ana? Qalx, su tök bu sütlərə. Xəlifə sənə nəyəndən görəcək, qız? Xəlifə görməz, amma Rabbim görər. Vallahi mən onun görəcəyi yerdə eləmədiyim işi, onun görməyəcəyi yerdə də eləmərəm. Yəni, bunu eşidən deyil, Həzrət Ömər deyir, səhərisi gün deyir, bu gözəl qızın Allah'ın təvəkkülünü din tərbəs görəndə deyir, öz deyir, qızı deyir, Asim ilə evləndirdi. Baxın, Allah'a təvəkkül. Yəni, Allaha bağlılıq. O görməzsə, Rabbim məni axı görür. Yəni, qəlbində imanın dolu olması. Hər şeydə Rabbinə bağlı olması. Və gözəl bir söz deyir ki, hər bir insanın deyir, adının oxunduğu zaman gələcək. Yəni, sən bu halda kəndi birdən-birə yüksək səslə adın oxunar. Növbə sənə gələr. Yəni, ahirətdə hər kəsin adınlə çağılacaq Allah'tan sonra uzanına gəldiyi gün. Gəlib keçmiş bütün məhlukatın huzurunda öz adınla belə çağılacaqsan, haradadır filan kəs deyə əziz və cəlil olan Allah'a təqdim edilməyə gəl. Səni aparmaq üçün vəzifələndirmiş mələklər nəhayət səni Rəbbinə yaxınlaşdırarlar. Çağırılanın sən olduğuna əmin olduqları üçün adına bənzər başqa adlı insanların da olması onları çaşırmaz. Belə bir rivayət gəlir ki, Talha ibn Əmr belə deyir ki, mənə İbn Əbi Rabah belə dedi, ey Talha, sənin adın və mənim adım kimi nə qədər çox ad vardır. Qiyamət günü el filan kəs deyildiyi an qəsd edilən insan qalxar, başqası qalxmaz yerindən. Çünki qəlbinə sən olduğuna dair əminlik doğar. O saniyə ayağa qalxarsan, bütün vücudun titrəyər, orqanların çırpınar, rəngin qaçar, qorxan, ürkən və titrəyən ürəyin köksündə atar. Səni aparamaqla vəzifələndirmiş mələkləri görəndə səni müthiş bir israr, titrəmə və qorxu tutar. Çünki kainatın Rəbbinin qarşına çıxacaqsan indi soru-sual üçün. Qullar içərisində çağırılanın səndən başqası olmadığını çox yaxşı biləcəksən o vaxt. Mələklər əllərini sənə uzadar, səni asanca yaxalayarlar. Sonra səni çəkib apararlar. Əziz və cəlil olan Allaha ərz edilmək, onun özründə dayanmaq üçün. Onun deyil, sürüyə və səhvlərin arasından keçərlər. Sən onların arasından çəkilib aparlarkən, bütün məxluqat deyir, gözlərini sənə dikər. Bugün deyir, adın oxunduğu zamandır hər bir insanın adı o gün oxunacaq və bir-bir Allahın dərgahına çağırılacaq. Həqiqətən də bu, hər bir insan üçün bir ibrət olmalıdır. Yəni, hər bir insan bunu unutmalıdır. Və ona görə, hər bir insan Rəbbinə bağlılığı, onun gözəl adları ilə yaşamağı, o adlarla uca Allah-u Teala'ya dua etməyi
Hele hiç zaman unutmasın. De ki faydasız meselelerden birisi olur ki hemen olunmayan elim güzel bir dinleyicilerimizden birisi tertip edip gönderip Allah razı olsun. İhlasla edilmeyen emel üstte toplanan pul hansı ki sahibi ondan ne bu dünyada lezzet alır ne de ahirette hiçbir sahaba nail olmur. Yani insanlara el tutmanla. Allah'a sevgi ve ona kavuşmak, ona yakın olmayı arzulamaktan, can atmaktan uzak olan kalp faydasız meseledir, faydasız kalptir. Allah'a itaat ve kulluk etmeyen cesed, Allah'ın buyruğuna tabi olmadan veyahut onun razını ummadan Allah'ı sevmek, hansı ki sen onun buyruğunu yerine getirmişsen, Allah sevgisini iddia edirsen, günahların yuyulmasına veyahut salih emeller etmek için fırsat edinmeye sərf olunmayan vaxt, faydasız meseleler hakkında düşünen ağıl, insanı Allah'a yakınlaştırmayan veyahut hayatınızda size fayda getirmeyen bazı şeylerle meşgul etmek. Yani bununla böyle deyir, bu faydasız meselelerden her bir insan deyir ve bu meselelerin en büyüğü ise kalbi ve vaxtı israf etmek demektir. Kalbi itirmek bu dünya hayatını ahirete üstün tutmakta baş verir. Vaxtı israf etmek ise sengilmeyen ümidlere kapanmakla olur. Hava ve arzuların arzunca düşmek, yani boş hayaller, hansı ki o boş hayallardansa dur Rabbine iki rükat secde et, namaz kıl, dəstəmaz al, namaz kıl, Rabbine dua eyle. Her zaman bir dünya problemle karşılaşında Allah'tan kömək dile. Kalbini Rabbine yönel, gafillikten uzaklaştır, boş arzulardan uzaklaştır, her zaman ona bağlan, her zaman ona dua et. Ve bu insan həqiqətən də xoşbax insandır. Faydasız şeylere değil, değerli işlerle meşgul olmakla Rabbinin karşısına gidecek ve adı çekilende de o gün ey insan kalk diye çekilende de o insan deyir, sevinecek. Çok güzel bir söz var, deyir ki, maraqlıdır ama gerçeydi. Dinleyicilerimizden birisi gönderip, eğer insana 10 manat sədaqə verecek olsa bu miqdarı çok bilir. Ama o kadar 10 manatlar vardır ki bir şey almağa gidende insana az gelir. İnsan 10 dəqiqə zikr edəcək olsa bu zamanı çox bilər. Amma görsən bəzən film, futbol olsa belə 1 dəqiqə zaman onun üçün dərhal gecikməz. Bir futbol oyununun uzanması onun insanın xoşuna gedər. Amma cümə namazında xütbənin bir neçə dəqiqə uzanması heç də xoşuna getməz. İnsanın eşitdiyi dedikoduya dərhal inanar və qəbul edər. Amma qəti doğru qəbr azabını inan edərək dərhal etməz, qəbul etməz. Hansı Quran ayəsində buyurulub. İnsan namaz qılarkən ibadət əsnasında dünya mövzuları düşünməyi sevər. Amma normalda isə ağlı düşünürsə Rəbbimizin buyruqlarını düşünməkdən qaçar. İnsana da bir surəni və ya surənin mənasını oxumaq çətin gələr. Amma deyə görürsən ki saatdan romanlar oxuya bilər. Görsən, bəzən insan vardır ki, deyir, bir konsertə gedərkən ilk sırada oturmaq üçün çox tələsər. Amma namaz vaxtı gələndə isə heç o zaman tələsməz və məşdə girərkən, deyir, birinci sırada olmaz, sonda olar. Namaz bitəndən sonra isə dərhal çıxım gedim deyə son sıralarda oturar. Çox gözəldir, yəni sözlərdir və həqiqətən də. İnsan, deyir, gündəliyində gözəl dini bilikləri öyrənmək üçün deyir, vaxt tapa bilməz. Amma əyləncə üçün hər zaman vaxt tapar. İnsan cənnətə getmək istər, amma heç bir şey etmədən. İnsan deyir, hər gün bəzilərinin ölüm xəbərini eşidər, amma yenə də özünün də bir gün öləcəyini heç zaman düşünməz. Yəni, çox gözəl, ibrət edici bir sözlərdir bunlar hər bir insan üçün, dinləyər üçün faydalı olmalıdır və işlərimizdə dinləyicilərimizdən birisi soruşmuşdu ana haqqında, valideyn haqqında bir gözəl hekayə var, həqiqətən də olmuş bir hadisə, qısa olaraq bunu qeyd etmək istəyərdim, verişimizin sonuna da yaxınlaşdıq. Yəni həqiqətən də ana razılığı, ana valideyn razılığı çox böyüdür deyib, bir hadisə belə bir rivayət edilir. Sevgili Peyğəmbərimiz bir gün əsabilə oturub söhbət edildi, bir qadın təşvişlə, həyəcanla Peyğəmbər sənə hüzuruna gəldi ki,
Allah'ın Resulü, hal-hazırda həyat yoldaşım ölüm yatağındadır. Bəlkə bir neçə dəqiqə sonra öləcək, ancaq yanında kəlməyi şəhadəti gətirdiyim halda başa düşür və özü də təkrar etməyə çalışırsa da heç cür deyə bilmir. Mən həyat yoldaşımın, yəni belə dünyasının dəyişməsindən qorxuram. Allah əlisi qadından soruşur, həyat yoldaşın sağlığında hər hansı bir günah edibmi? Qadın həyat yoldaşının heç bir günah etmədiyini, pisik etmədiyini, namazın vaxtında qurulduğuna, xüsusun yerinə yetirməyə çalışdığını deyib. Peyğəmbər yenə soruşur, həyat yoldaşınızın yaxınlarından kimi var? Qadının qoca bir anasının olduğunu deyincə, Allah Rasulü dərhal onu yanına çağırtdırır. Peyğəmbər salsan hüzuruna gələn yaşlı qadın, Həzrəti Əl-Xamənin anası idi sahabilərdən. Allah Rasulü soruşur, oğlun səni necə rəftar edir? Cavab, oğlundan razısan mı? Belə cavab verir. Ey Allah Rasulü, oğlum evlənənə qədər mənimlə çox yaxşı rəftar edir. Evlənəndən sonra isə xanımını dinləyib pis davranmağa başladı mənə qarşı. Hətta axır vaxtlarda evini də ayırdı. Mən də onun bu hərəkətlərindən üzüldüm. Allah Rasulü oğlunun ölüm ayağında olduğunu və əgər haqqını halal etməzsə, cəhənnəm əzabını çəkəcəyini dedisə də, qadın haqqımı halal etmirəm dedi. Oğlu onu incimişdi. Allah Rasulü durdu ayağa dedi ki, Ağdama isə evdə yatır, hələ də kəlməyə şəhadəti gətirə bilmir. Peyğəmbər s.ə.v qadına analıq şəfqətini oyatmaq istədi və dedi ki, mənə biraz odun gətirin. Qadın özünü saxla bilməyib, heyrətlə soruşdu, odun nə edəcəksən, ey olan Rəsulu? Peyğəmbər səsən deyir ki, mən deyir, ateş qalayacağım, odun yandıracağım və onu ateş edəcəm. Sabah cəhənnəmdə yanmaqdansa, elə cəzasını burada çəksə daha yaxşı olar. Deyəndə qadın deyir, öz dözə bilməyib, oğlunun gözümün qarşısında yanmağa razı ola bilmərəm, ey olan Rəsulu, onun haqqımı halal edirəm, deyir. Peyğəmbər s.ə.v. ondan halallıq alır və Bilal Həbəşə deyir ki, get bax, gör, oğlunun vəziyyət necədir? Bilal Həbəşə gedir, çatanda görür ki, kəlməyə şəhadət deyərək dünyasını dəyişdi. Yəni, ana razılığı, soruşmuşlar valideyn haqqından bu hekayəni, olmuş hekayəni deməklə, yəni ana razılığı, yəni bu hadisəyə görə anası evladını halallıq vermədiyi üçün əziyyət çəkdi ölüm ayında. Qaldı görürsən, bəzi evladlar analarının üzünə ağ olur, analarına qışqırır, söyür. Onda bəziləri nəyə görə namaz qılır? Əgər sən Rəbbinin o buyruğunu yerinə yetirmirsən, valideynlə qarşı sərtsən, onunla pis davranırsansa. Yəni, bu olmuş hekayəni deməyə məqsədim nədir? Hər bir insan hər zaman düşünməlidir. Yəni, valideynlə qarşı necədir? Valideynin razılığını qazanıb mı? Anasının razılığını qazanıb mı ki, Allah da ondan razı olsun? Yəni, hər bir müsəlman üçün bir ibrət olmalıdır. Və düşünməlidir ki, valideynin razılığı mühümdir, valideyni incitmədən uzaq olmalıdır. Sadəcə, baxın, sahabə anası ondan incidiyi üçün dünyasını dəyişərkən şəhadət kəlməsini deyə bilmirdi və sonunda Peyğəmbər s.ə.v-in təkidi ilə halallıq verdi və şəhadət kəlməsindən dünyadan köçdü. Və Allah tələ bizləri həqiqətən də valideynlərimizin bizlərdən razı qaldığı kəslərdən etsin və bizlərə son kəlməmizi, şəhadət kəlməsini deməyi nəsib eləsin. Və verilişimizin sonuna gəldik və verilişimizin sonunda həmiş olduğu kimi dua eləyək, amin deyək. Uca Allah Tala etdiyimiz bütün dualarımızı qəbul etməklə bizləri sevindirsin. Allahım, bu dəyərli, bərəkətli, mübarək cümə günündə sənə dua edərək, inanaraq sənə səmimi qəlbdən dua edərək, əllərimizi qaldıraraq dua edərək, əllərimizi boş çevirmə, çünki sən ucasan, biz də sənin aciz bəndələrindik. اللهم إنا نسألك بأن لك الحمد لا إله إلا أنت وحدك لا شريك لك المنان يا بديع السماوات والأرض يا ذا الجلال والإكرام يا حي يا قيوم إنا نسألك الجنة ونعوذ بك من النار اللهم Həmdim təkcə sənə məxsusiyyət naminə səndən diləyirik. Səndən başqa ibadətlə haqq məbud yoxdur. Təksən, heç bir şərikin yoxdur. Lütufkar və səxavətlisən. Ey səmaların və yerin xaliqi, ey cəlal, əzəmət və kəramət sahibi, ey əbədi və əzəli olan, səndən cənnəti istəyir və cəhənnəm atəşindən sənə sığınırıq. Allahım, təslim olmayan qəlibdən, eşidilməyən duadan, acgöz nəfisdən və faydasız elmdən sənə sığınırıq. Allahım, pis gündən, pis gecədən, pis vaxtdan, pis dostdan və axirətdəki pis qonşudan sənə sığınırıq.
Allah'ım bizi dininde elimle eyle. Allah'ım bilerekten edebileceğimiz şirkten sana sığınır ve bilmeden ettiklerimiz şirktense senden bağışlama dileyerek. Allah'ım bize öğrettiklerini bizim için faydalı eyle. Allah'ım bu cuma gününde ellerimizi kaldır sana dua ederek. Allah'ım yoksulluktan, kıtlıktan, zelliliğden, o cümleden, zalimliğden ve mezlumluğundan sana pena aparırız. Allah'ım bütün işleri akıbetimizi yaxşılaştır. Dünya rüsvaçılığından ve ahir azabından bizleri koru. Allah'ım senden hem bu dünyada hem de ahirette salamatlık dileyerek. Allah'ım bütün işlerde senden yaxşılık dileyerek. Ve Muhammed'in Peygamberin sallallahu aleyhi ve sellem senden istediklerini senden isteyir. Sığındığı şerlerden ise sana sığınırız. Kömek istenilmeye layık olan sensen. Bendelerine zamin olan ve yalnız kudret sahibi sensen. Allah'ım kulağımızın, gözümüzün, dilimizin, kalbimizin ve zinanın şerrinden sana sığınırız. Allah'ım ehlaksızlıktan, pis istek ve ehtiraslardan, edepsiz emellerden sana sığınırız. Allah'ım günahımızı, cahilliğimizi, israfçılığımızı ve bizden daha yaxşı bildiğin günahlarımızı bağışla. Allah'ım ciddi ve gayri ciddi, bilmeden ve qəsdən etdiyimiz səhvlərə görə bizleri bağışla. Allah'ım senden merhametine layık olan əməl sahibi olmağı, məğfirət kapılarının açılmasını, her bir günahdan uzaq olmağı, her bir xeyirxah işten pay elde etməyi, cennetə nail olmağı ve cehennem ateşinden kurtuluşu diləyirik. Allah'ım bizə ən bol rüzünü ihtiyar çağlarımızda ve ömrümüzün sonlarında baxş elə. Ya Şafi, xəstəmizə şəfa ver. Dünyasını dəyişən büyüklərimizin, bacı ve qardaşlarımızın qəbirlərini nurla doldur. Allah'ım ölkəmizi fitnə fəsadlardan qoru, bədbin düşmənlərimizin hilələrindən və məkirlərindən qoru, ölkəmizə bəxş etdiyin firavanlığını və səadəti daimə ilə. Ey Rəbbimiz, biz sənin aciz bəndələrin olaraq əllərimizi qaldırıb sənə dua etdik. Bizə mal dövlətini övladlarımızı çoxalt və bizə bəxş etdiklərini bərəkətli ilə ömrümüzü sənin itaətini keçirməklə uzat və əməllərimizi gözəlləşdir. Sənin mərhəmətin diləyirik. Bir göz qırpımından belə bizi öz ixtiyarımıza buraxma və bütün işlərimizi sahmana sal. Səndən başqa ibadətə layiq haqq məbud yoxdur. Allahım nemətin dayanmasından, bəxş etdiyin salamatlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınırıq. Və gözəl gündə sənə dua edirik. Dualarımızı qəbul etməklə sən bizləri sevindir. Amin, amin, amin.